Hələlik kosmosa yalnız seçilmişlərin yollanmasına baxmayaraq, bir çox yerlər var ki, orada kosmik tematikaya baş vurmaq mümkündür. Skyscanner xidmətinin analitikləri tərəfindən seçilən, hər kəsin ulduzlara daha yaxın ola biləcəyi məkanları açıqlayıb. Beləliklə, Ulduz şəhərciyi Korolyov, Rusiya. Moskvanın yaxınlığında, Korolyovda özünüzü kosmonavt kimi hiss etməniz mümkündür. Ulduz şəhərciyindəki kosmonavtların hazırlığı mərkəzində İL-76 aerobusunun salonunda məşq uçuşunu 200 min rubl müqabilində bronlamaq olar. Siz 1,5 saat uçuşda olacaq, təxminən 250 saniyə özünüzü çəkisizlik vəziyyətində hiss edəcəksiniz. İkinci, Kennedy Kosmik Mərkəzi, Canaveral Burnu, Amerika Birləşmiş Ştatları. Kennedy Kosmik Mərkəzi Amerika Birləşmiş Ştatlarının fəaliyyətdə olan kosmodromudur. Onun nəzdində nəhəng muzey, əyləncə kompleksi fəaliyyət göstərir. Bura həm böyüklər, həm də kiçiklərə maraqlı ola bilər. Burada raket parkında gəzmək, sexləri ziyarət edərək kosmik aparatların necə yığılmasına baxmaq olar. Həmçinin uçuşları idarə etmə mərkəzini və içərisində astronavtların aydan qayıtdıqları kapsulu görmək mümkündür. Üçüncü, Baykanur, Qazaxıstan. Dünyanın ən qocaman kosmodromunun təqdimata ehtiyacı yoxdur. Məhz buradan ilk dəfə Gagarin kosmosa uçub. Bugün isə Beynəlxalq Kosmik Stansiyaya beynəlxalq heyət yollanır. Baykanura yalnız rəsmi ekskursiya vasitəsilə düşmək olar. Ekskursiya çərçivəsində sizin təkcə raketin buraxılmasını izləmək deyil, həmçinin start meydançasında olmaq, kosmodromun necə qurulmasını öyrənmək, Gagarinin evinə baxmaq və hətta kosmonavtları yola salmaq fürsətiniz yaranacaq. Belə ziyarət sizə təxminən 650 dollara başa gələcək. Dördüncü, Tanegasima Kosmik Mərkəzi, Yaponiya. Bu yük kosmodromu irimiqyaslı missiyalarla məşhurlaşmasa da, o gediş-gəlişi olmayan ağappaq çimərlikləri və ətrafdakı qayalıq sahilləri sayəsində dünyada ən gözəl start meydançası adını qazanıb. Burada qonaqları görməyə hər zaman şaddılar. Giriş pulsuzdur. Hətta qabaqcadan yazılmağa da ehtiyac yoxdur. SpaceX ofisi, Hawthorne, Amerika Birləşmiş Ştatları, Elon Musk və onun getirməsi olan SpaceX. O deməkdir ki, şirkət artıq fanatlarla təmin olunub. Lakin muzeyə hələ çox zaman var. Hawthorne-da yerləşən şirkətin mənzil qərargahını içərdən görmək çox az adama nəsib olub. Burada raketləri yığır, yoxlayır və starta hazırlayırlar. İçəriyə yalnız rəsmi press tur vasitəsilə yaxud SpaceX-in əməkdaşının köməyi ilə düşmək mümkündür. Əgər sizin arzunuz mümkün hüdudlardan daha güclüdürsə, o zaman Hawthorne-da şirkətin 6000 işçilərindən biri ilə tanış olun. İş günü başa çatdıqdan sonra işçilərə dostlarını və ya ailə üzvlərini buraya gətirməyə icazə verilir.